sualda bildirilir ki 6x faiz olan 30 litr məhəlla duzluluğu x faiz olan neçə litr məhəll əlavə olunmalıdır ki, alınan yeni məhəllin duzluluğu 2x faiz olsun. Demək uşaqlar, burada maraqlı nədir? Demək birinci məhəllum 30 litrdir. İkinci məhəllum isə neçə litrdir hələ öz şərt bildirməyib. X faiz olunsun, y yazacağım. Əgər mənim ümumilikdə 30 plus y ümumi məhəllum varsa, bunu faizlə göstərirəmsə 100 faiz olacaq. Duzun 6x, 30'un 6x faizli olduğuna görə birincidə 30'un 6x faizini tapacağıq. O da 1,8x. Əlavə eləmə üzərinə gəlmək demək. Digərinin x faizi isə, yəni digəri x y olduğuna görə, x faizi x vurulsun y bölünsün 100. İfadə edir 2x faizi. Çarpaz vursaq 100'ü vurduq 1,8'ə 180x. Vurduq yüzdə x y alındı. 30'u vurduq ki 6x 60. 2x y. X'lar bir yığılarsa 120, 180'dən çıxdıq 60'ı. 120x. 2x y işarəsini dəyişdim. Minus oldu. İkisini çıxdıq bir dənə x y qaldı. Bir vahid. X'lar getdi. Y oldu 160. 120 bağışlayın. Elə məndən bu y soruşur. D variantı. 10'da a vurulsun b bərabər 8 dənə a üzərinə gəlsin b. Biz istəyirsək ki a plus b'ni tapaq. O zaman bu ikisini bir qruplaşdıracağıq. A, B öz yerində, a vurulsun b-də. Hər ikisini c-nin orta vuru çıxaracağıq. A, B-nin yerine 8 vurulsun a üzərinə gəlsin b yazacağıq. Məxrəcdə bu dəfə hər ikisini a plus b görmüş oluruq. AB'nin yerine daha doğrusu bu dəfə 8 a üzərinə gəlsin b yazaq. Bu vurmadır uşaqlar, üzülür. Sən ortaq vuruq çıxanda ortaya vurma düşür. Adı üstündə ortaq vuruq. Demək 8, bu da 8 plus c qaldı. 8 daha doğrusu. Bərabər 6 veribsə çarpaz vuranda 8c eləyir, 8. Üzərə gəlsin 6c. 8'in altısını çıxan 2c alındı. 2'de böldük c oldu. 24. D variantı. Şərtdə AC'nin yerinə B üstü 2 qoymaq tələb olunursa, o zaman B üstü 2 vurulsun B 216'dır. Və B'nin kubu 216 ise 6'nın kubu 216. B 6 imiş. ABC'nin ən kiçik ortaq bölünəni istəyən əkub ABC'nin cavablarının cəmini istəyir. Əgər B 6'dırsa o zaman A vurulsun C bərabər 36'ya. A vurulsun C'nin hansı halı var? 1 vurulsun 36 halı var. 2 vurulsun 18. 3 vurulsun 12. 4 vurulsun 9, 6 vurulsun 6. Bundan sonra artıq gəlir 12 vurulsun 3 istifadə olunubdur. Nə bilim 18 vurulsun 2 istifadə olunub. Yəni bu qədər. Əkub birinci üçün 1, 36, 6'nı tapanda ilə 36 eləyir. İkinci üçün əkub 2, 18, 6'nı tapanda ilə 18 edir. Əkub 3, 12, 6'nı tapan ile 12'dir. Əkub 4, 9, 6'nı tapanda elə 18 edirmi? 18 edir, bəli. Yox, 18, bəli. Əkub
6, 6, bir də 6 ilə 6-nı özü eləyir. Müxtəlif dediyi üçün biz bu 18-dən istifadə eləməyəcəyik. Müxtəliflər 36 oldu, 18 oldu, 12 oldu, 6 oldu. Demək 10, 26, 6 yazıq 2 yadda. 30, 40, 50, 2 aldık. 76, 2 yaddayıq. 22 elərik. 22, 2 yazıq 2 yadda, 72. D variantı. 12-ci sualda bildirilir ki, 2 üstü 13 m uzunluğunu 8 zolaq 8 bərabər hissəyə bölünür və əldə olunan hissələrlə şəkildəki kimi kvadrat formalı bir kvadratlar düzəldilir. Kvadrat formalı bir çərçivə düzəldilir də. Buna görə çərçivənin daxilində qalan rəngsiz hissənin sayəsini istəyir. Öncə 2 üstü 13-ü bölülür 8 bərabər hissəyə. Kəsr xətti mənasib bölmə olduğuna görə 8, 2 üstü 3 yazıram. Üslü funksiya qaydasına görə üslü qaydamıza görə bölmədə üstləri çıxılır. 210 edir. Demək 8 bərabər hissəyə bölünür. O demək istəyir ki, bax bu bir dənəsi 2 üstü 10-dur. Kvadratın tərəfini düzəltmək üçün bundan ikisi lazım olduğuna görə kvadratın bir tərəfi 2 vurulsun 210 eləyəcək. Vurmada üstlər toplanır. Bu xüsusi halda 1 hesab olunur. Əgər bu sahəsini tələb olunursa kvadratın D variantı. Çünki mörtəzə mənası vurma deməkdir. 13-cü. Toğrul və Mikailin yaşlarının nisbəti 3 bölünsün 5 uşaqlar. Hər halda nisbət kimi göstərsə, yəni demək istəmir ki, Mikailin 3 yaşı var, Toğrulun 5. Demək, nəyəsə x-a gediblər. Mikail 3 qadı, Toğrul 5 qadı. X il üzərinə gələndə, demək, x-li sonra deyirsə, hər bir nömrünün x gələcək. Bu nisbət aşağıdakilərin hansı ola bilməzdir? Sürət 3k plus x-dır, 5k üzərinə gəlsin x. A variantını yoxlasaq 11-də 6. 6 dəfə 5, 30k. 33k. 11x. K'ları bir yığanda gələn işarəsini dəyişir. 3k. Digər işarəsini dəyişməli. Mənfi 6k. Mənfi 6x. K oldu mənfi 2x. İnsan yaşını mənfi ilə göstərə bilmərik. Demək, məntiq doğru deyil. Lap biz mənfi geriyə getməyə hesab olunsa belə edəriksə. X il sonra, yəni ömrümüzün üzərinə ömür gəlməli deyə mümkün deyil. Elə A variantı. 400-ün ədədini deyir. Hasili 400-dür. Bu ədədlərin hansı, cəmi hansı ola bilməz? Hər hal 400-ün ədədi bir-birinə vurub 400 almaq üçün demək, çoxu 1 imiş. 1, 1, 1, 1, 1. 400-ü ayırsaq sayda ruqlara 200, 100, 50, 25, 5, 5, 1. Biz demək 2, 2, ən kiçik hallarda bunlar. Bundan kiçik o alınmır. Səbəb çünki bu ikisini birləşdirəni tutaq ki 4 eləyir. Üzərinə 4 gəlmək hara, 2 gəlmək hara. Həmən cəm dəyişir deyə minimum halı budur. Demək, biz 5, buraya 6 ədəd yazdıqsa, demək 394 dənəsi 1 imiş. Digərlər vurulsun 2, vurulsun 2, vurulsun 2, vurulsun 2, 5, 5, 5. Yəni 390 bunların cəmini istəyirsə 2, 2, 2, 2, 5, 5. 394, 96, 98, 400, 402, 412. Minimum hal 412 ise demək heç vaxt A variantı ola bilməz. 402 ola bilməz. ABC 3 rəqəmli ədədin bir rəqəmi ailəcenin cəminin 40%. Bax, rəqəm. Ruqlar isə demək istəyir ki, 1, 0, 1, 2, 0 deyə bilmək daha doğrusu. Çünki cəm bunu 40% eləməlidir.
Yəni 1-dən 9-a qədər ədədlər olmalıdır da bu. Demək 1 bərabərdir ailə-C'nin 40%-nə. O da burada 5 qalır, 2 qalır. Çarpı vuranda 5B eləyir. 2 dənə A üzərinə gəlsin. Belə ədədlər qızıl ədədlər adlanılır. Buna görə neçə belə qızıl ədəd var. Bu hasilin doğru olmağı üçün uşaqlar mütləq bir 2-nin bölənləri olmalıdır ki, ən azı 2 xısa gedib cavab çıxmış olsun. Tutaq 15 2-yə bölünmür, nə bilim 25 2-yə bölünmür. Bir mütləq 2-nin bölənləri olmalıdır. O zaman 2 ola bilər 1, 4, 6, 8. 2, 4, 6, 8 ola bilər. Neçə dənə belə ədəd mümkündür? Daha 2 olarsa birinci halda. Ailə-C'nin cəm nə olacaq? 5-i 2-yə vurduq, 12 bölük 5 alındı. Yəni tutaq ki, birinci halda. B-ni 2 yerinə 2 qoyanda 12 bölük 5. Ailə-C'nin nə vaxt 5 ola bilər? 1-in üzərinə 4 gələndə, 4-ün üzərinə 1 gələndə, 2-nin üzərinə 3 gələndə, 3-ün üzərinə 2 gələndə. Neçə bilir demək sayı maraqlıdır. Burada sayı oldu 1, 4, 4, 5, 4 dənə. 2, 3, 2, 3, 2. B-nin 4 olduğu halda 4 dəfə 5, 20 olur. 22 bölük 10 eləməlidir. Demək, ailə-C, buraya niyə 1 yazmışam? Heç bunu yazmağa ehtiyac yoxdur belə. Oxla göstərmək daha yaxşı. 20-nin yarısı 10, ailə-C'nin 10 olduğu hal. 1, 9, 9, 1, 2, 8, 8, 2, 3, 7, 7, 3, 4, 6, 6, 4, bir də 5, 5. Onun aşağısı yoxdur, çünki yazmışıq. 1, daha doğrusu bunu qaralama kimi belə göstərməyim. 1, 2, 3, 4, 5, 6, 7, 8, 9. Sayı oldu 9. B-nin yerinə 6 qoysaq, A plus C 30 ilə 30'un yarısı 15 edir. Nə vaxt 15 ola bilər? 1, 14 mümkün deyil, çünki A, B də rəqəmlərdir. 2, 13-də mümkün deyil. 3, 12-də mümkün deyil. 4, 11-də mümkün deyil. 5, 10-da mümkün deyil. 9-dan 6 mümkündür. Yəni 6, 9. Başqa mümkün varmı? 8-dən 7 mümkündür. 9-dan bir aşağı 8 elədi. 7, 8. Artıq 7-də yazmışıq. 6-da yazmışıq. 5-dən 10 mümkün olmadı. Burada oldu 4 dənə. B-nin 8 olduğu hal isə 40-ın yarısı 20 eləyir. Ən kiçik halda fikirləşsək 10 üzərinə gəlsin 10, 20 eləməlidir ki, mümkün deyil. Demək, burada 4-ü, 9, 4-ü maraqlıdırsa elədi rəqəmlər toplayın. 4 üzərinə gəlsin 9, üzərinə gəlsin 4, 17. C variantı. 1-dən 100-ə qədər olan bütün natural ədədlər lövhə yazılıbdır. Bu ədədlərdən elə bir alt çoxluq seçilir ki, seçilən çoxluqdakı istənilən iki ədədin cəmi 3-ə tam bölünməsin. Bu alt çoxluq ən çox neçə elementdən ibarət ola bilər? Demək, 1-dən 100-ə qədər olan bütün natural ədədlərdə lövhə yazırıq. Elə bir alt çoxluq seçməliyik ki, seçilən çoxluqdakı istənilən iki ədəd cəmi 3-ə tam bölünməsin. Lövhə yazılır. Tam bölünməsin deyirsə, istənilən ki, ədədin cəmi 3-ə tam bölünmür. Cəmi deyiriksə, uşaqlar, demək biz burada istifadə eləməliyik nə? Tam bölünənləri tapacağıq,
tapırıq. Sonra müqayisə eləmiş oluq uşaqlar.